Kök və çuğundur ölkənin bir sıra rayonlarında olduğu kimi Gədəbəydə də becərilir. Hazırda yığımı həyata keçirilən, adı çəkilən tərəvəzlər cari il rayonda daha çox sayıda əkilib və məhsul da buldu. Amma alıcılıq aşağı səviyyədədir və qiymətlər də kəndlini qane etmir. Rayonda kök və çuğundur ildə bir dəfə əkilir. Bunun səbəbi isə aran ərazilərlə müqayisədə burada bitkilərin dəmiyə şəraitində yetişdirilməsidir. Buna görə də kəndli çalışır ki, məhsulu sərfəli qiymətə satsın. Payızda bu bitkilərin satışından əldə olunan gəlir. Fermerlər üçün qazanç mənbəyi olsa da onlar əziyyətlərinin bəhrəsini görə bilmirlər. 30 sot brək səhbişim, 20 sot kök səhbişim. Yaxşıdır məhsulum. Belə əkirik, becəririk, zulum çəkirik, gecə ilə, elə gecə gündüz məhsulun içində dururuq, amma mağıl sata bilmirik. Çuğunduru gəlib 30 qəpiyə istəyirlər qapıla. Kökü də 40. Elə o da 30 qəpik, 35 qəpik kökü becəririk, amma heç nə. Mağıl pula sata bilmirik. Bazara aparırıq, bazarda sata bilmirik.